Ermənistan Başnaziri Nikol Paşinyan parlamentin iclasında 2-ci Qarabağ müharibəsinin gedişi zamanı aparılan müzakirələrin, eləcə də Təhlükəsizlik Şurasının 19 oktyabrdakı iclası Rusiya Prezidenti Vladimir Putin ilə telefon danışığının detallarını açıqlayıb. Axaras xəbər verir ki, Paşinyan oktyabrın ikinci yarısında Qarabağdakı separatçıların lideri və baş qərargah rəisi ilə məsləhətləşdikdən sonra ağır güzəştlərlə ateşkəsə getmək barədə qərar qəbul etdiyini bildirib. Stat, bu məqsədlə mən Təhlükəsizlik Şurasının iclasını çağırdım. Orada parlamentdəki müxalifətin nümayəndələri də iştirak edirdi. Mən onları məsuliyyəti bölüşmək üçün yox, məlumatlandırmaq üçün dəvət etmişdim. İclasda həmçinin prezident və Katolikos da iştirak edirdi. Paşinyan iclasdan sonra Rusiya prezidentinə zəng etdiyini və Ermənistanın Azərbaycanın Dağlıq Qarabağ ətrafındakı rayonları 500+2 formatında geri qaytarmaq təklifi ilə atəşkəs istədiyini söyləyib. Stat, biz Rusiya prezidenti ilə situasiyanı geniş müzakirə etdik və tam qarşılıqlı razılığa gəldik. Siz bilirsiniz ki, orada Azərbaycanlı qaçqınlar məsələsi var idi. Mən dedim ki, əgər Dağlıq Qarabağın statusunun müəyyən edilməsi ilə bağlı olacaqsa, bizim bu məsələyə prinsipial etirazımız yoxdur. Statın sonu. Onun sözlərinə görə, bundan sonra Rusiya prezidentinin Azərbaycan prezidentinə zəng etdiyini, nəticədə Bakının erməni tərəfinin Hadrutun geri qaytarılması, eləcə də Qarabağın statusu məsələsinin qaçqınların geri qayıtması ilə bağlılığı təklifini rədd etdiyi bəlli olub. Paşinyan Bakının həmçinin 500+2 formulunu qəbul etmədiyini, bütün 7 rayonun eyni anda geri qaytarılmasını tələb etdiyini deyib. Paşinyan 2016-cı il aprel müharibəsinə 2 ay qalmış ATƏT-in Minsk qrupu həmsədirlərinin Ermənistandan Dağlıq Qarabağa aralıq statusunun təqdim edilməsi tələbindən imtina etməsi istədiklərini vurğulayıb. Baş nazir Azərbaycanın statusla bağlı mövqeyinin mərhələli olaraq sərtləşdirdiyini və 2014-2015-ci ildən sonra onun mövqeyini həmsədirlərini də dəstəkləməyə başladığını söyləyib. O, həmsədirlərin tələbindən Ermənistanın imtina etdiyini və 2 ay sonra İrəvanı bu tələbindən geri çəkilməyə məcbur edən müharibənin başladığını bildirib. Paşinyan danışıqlar prosesində Dağlıq Qarabağda referendum keçirilməsi ilə bağlı razılaşmanın olması ilə bağlı insanların aldadıldığını da qeyd edib. O, referendum haqqında bəndin olduğunu, amma onun nə zaman və hansı ərazilərdə keçiriləcəyinin müzakirə edilmədiyini vurğulayıb. Nikol Azərbaycanın səs vermənin bütün Azərbaycan daxilində keçirilməsini tələb etdiyini deyib.